Galanews.com saytı xəbər verir ki, Rusiya prezidenti Vladimir Putin və Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump arasında telefon danışığı olub. Məlumata görə telefon danışığı zamanı dövlət başçıları dünyada koronavirusun yayılması miqyasından ciddi narahatlıqlarını ifadə ediblər. Eyni zamanda hər iki lider Rusiya və Amerika Birləşmiş Ştatlarında bu təhlükə ilə mübarizə üzrə görülən tədbirlər barədə bir-birlərini məlumatlandırıblar. Bu istiqamətdə iki ölkə arasında daha sıx əməkdaşlıq imkanları müzakirə edilib deyə açıqlamada qeyd edilib. Qeyd edək ki, tərəflər həmçinin dünya neft bazarındakı vəziyyəti, bir sıra iki tərəfli münasibətlərə dair məsələləri də müzakirə ediblər.